Amerika Birleşmiş Ştatlarında vəziyyət gərgin olaraq qalır. Bir tərəfdən hazırki dövlət başçısı Donald Trump'a qarşı etiraz aksiyaları, digər tərəfdən Ağ Evi bürüyən istifa dalğası. Administrasiyanın bir neçə yüksək vəzifəli üzvü Trump'la yollarını ayırıb. Bütün baş verənlərin yeganə günahkarı isə Donald Trump göstərilir. Vaşinqtonun Federal Prokurorluğu paytaxtda yaşanan hadisələrə görə səlahiyyət müddəti başa çatmaqda olan dövlət başçısının mühakiməsini istisna etməyib. Eyni zamanda xaosun yaranmasında iştirakı sübuta yetirilən hər kəs məsuliyyətə cəlb olunacaq. Ölkənin yeni seçilmiş prezidenti Joseph Biden də Vaşinqtondakı ixtişaşların səbəbkarının Donald Trump olduğu qənaətindədir. Bu ixtişaş etiraz aksiyası deyildi, bu xaos idi. Bu qiyamçılar, daxili terrorçulardan ibarət bir izdiham, Donald Trump'ın demokratiyaya amansız hücumu idi. O, Amerikalı seçicilərin iradəsini qırmaq üçün kütlədən istifadə etməyə çalışıb, deyə Biden bildirib. Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin sədri Fərid Şəfiyev, Birləşmiş Ştatlarda baş verən hadisələrin əsas səbəbini Amerika cəmiyyətinin, Amerika siyasətinin qütbləşməsi ilə izah edir. Söhbət iki əsas partiyadan, Respublikaçılar və Demokratlardan və onların arasında olan fikir ayrılığından gedir. Bu fikir ayrılığı əvvəllərdə müşahidə olunsa da, müəyyən məsələlər üzərində birgə işləyirdilər, ümumi platforma mövcud idi. Artıq bu platforma dağılıb və dağılma prosesi 2000-2008-ci illərə, George Bush'un hakimiyyəti dövrünə gedib çıxır. Bunun da səbəbi Amerika cəmiyyətində struktur dəyişikliklərdir. Yəni ki, burada orta təbəqə Amerika cəmiyyətində yox olur, demək olar ki. Bunun dərin iqtisadi problemləri var, səbəbləri var, sosial problemləri var. Beləliklə, biz müşahidə edirik ki, respublikaçılar və demokratlar həddindən artıq bir-birinə qarşı belə ciddi mübarizə aparırlar, şiddətli mübarizə aparırlar. İkinci səbəb Amerika cəmiyyətində artıq biz, məsəl üçün, mən qeyd etdim ki, burada respublikaçılar var, demokratlar var, bu sistem artıq 100 ildən artıq bu fəaliyyət göstərir. 90-cı illərdən bunu biz müşahidə edirik. Müəyyən bir antisistem qüvvələr əmələ gəlir. Mən qeyd etmək istəyərdim ki, səhv etmirəmsə 92-ci il seçkilər zamanı demokratlar və respublikaçılar namizədlərdən yanaşı üçüncü bir namizəd vardı, Ross Perot. O da milyonçu idi. 10% səs toplaya bilmişdi, əgər biz baxsaq Amerikada olan o seçkilər nəticəsinə. Bu tendensiya faktiki olaraq Trump vaxtı da biz müşahidə edirdik. Amma Trump nə elədi? Trump Respublikaçı partiyasına daxil oldu və o partiyanın namizədi kimi deməli prezident seçildi. Amma respublikaçılar arasında da bir çox qüvvələr var ki, Trumpdan deməli narazıdırlar. Və hətta bu hadisələri belə deyək pisləyiblər. Beləliklə, Amerikanın ənənəvi cəmiyyətinin strukturu son 20 ildə köklü şəkildə dəyişib. Yuxarıda sadalanan səbəblər demokratiyanın parlaq nümunəsi olan Birləşmiş Ştatlarda ciddi problemlər yaradıb. O ki, qaldı hadisələrin sonraki gedişatına, ekspertlər bunun kütləvi həbslərlə nəticələnəcəyini deyir. 6 yanvar hadisəni törədən şəxslərə qarşı cinayət işi açılacaq. Mən hesab edirəm ki, artıq 2 həftədən sonra Biden rəsmi olaraq ABŞ-ın prezidenti olacaq. Xüsusən Biden bununla ciddi məşğul olacaq, müvafiq istintaq aparılacaq. Dünən, məsəl üçün, Amerika diplomatları dövlət katibi Pompeo'ya etiraz məktubu yazıblar ki, bizim Amerikanın dünyada rolu bu hadisələrlə bağlı ciddi şəkildə zərbə vurulub və bununla bağlı Pompeo'nu məhz rəhbərliyi günahlandırırlar ki, rəhbərliyi tutarlı şəkildə bu hadisələrə cavab verməyib. Bu arada Kongresin Nümayəndələr Palatasının spikeri Demokrat Nancy Pelosi Donald Trump'ın hakimiyyətdən kənarlaşdırılması üçün Birləşmiş Ştatlar Konstitusiyasına 25-ci düzəlişin müddəalarından istifadə edilməsinin lehinə çıxış edib. Əgər vitse-prezident və kabinet tədbir görməsə, Kongres impeachmentə doğru addım atmağa hazır ola bilər. Bu, mənim fraksiyamın rəyidir, deyə
Pelosi vurğulayıb. Xanım spikerdə Kongres binasına hücumlara görə birbaşa Donald Trump'ı günahlandırıb. Qeyd edək ki, baş verən ixtişaşlarla əlaqədar 55 nəfərə qarşı ittihamlar irəli sürülüb. Şübhəlilərin əksəriyyəti Kongres binasına icazəsiz girişdə və basqında günahlandırılır. Donald Trump'ın ölkə prezidenti kimi səlahiyyət müddəti isə 20 yanvar tarixində başa çatır. Bundan sonra onun ittihamlara qarşı toxunulmazlığı götürüləcək.